Azərbaycanda itkin düşən gənc qızın oğurlanaraq zorlandığı məlum olub. Oxazın əldə etdiyi məlumata görə hadisə Goranboy rayonunda qeydə alınıb. Məlumata görə 41 yaşlı Ramil Bayramov 19 yaşlı qızı qaçırıb. Bir gün sonra isə onu zorlayıb. Hüquq-mühafizə orqanlarının keçirdiyi tədbirlər nəticəsində gənc qız evinə qaytarılıb. Bayramov barəsində isə Goranboy rayon prokurorluğunda cinayət işi başlanıb.